Bir gecə çox düşündüm, yolun sonu olduğunu gördüm. Açıqlamaq istəmədiyim hadisələr oldu. Fikirləşdim ki, özümə qəsd etsəm, kazımın taleyi necə olacaq? Ölkə TV-yə sabah Aza Sənatla xəbər verir ki, bu sözləri xalq artisti Könül Xassiyeva ARB telekanalında yayımlanan Onun sirri proqramında qonaq olar­kən deyib. Sənətçi vaxtilə özünə qəsd etmək istədiyini açıqlayır fikirləşdim ki, özümə qəsd etsəm Kazımın taleyi necə olacaq? O da həssasdı, anaya bağlı uşaqdı. Sanki övladımı deyil, ürəyimdən daş parçası götürdü. Dedim ki, Kazım hava almağa çıxıram, istəyirsən gəl. Yeyindirdim əlindən tutdum, dənizin qırağına tərəf getdik. Bunların heç birini hiss etməmişəm. Adımı eşidəndə ayıldım, tiksindim. Özümə gələndə gördüm dənizin qırağında bir polis işçisi dayanıb. Dedi ki, siz Könül xanımsınız. Dedim, hə soruşdu ki, "Burda nə edirsiz?" Söylədim ki, "Heç nə." Ondan sonra qayıdıb gəldim." deyə o bildirib.